Start sütü verildi, oyun başladı. Turan Toğuz futbolcuları dərhal ilk hücum cəhdini reallaşdırmağa çalışırlar. Uzun ötürmə irəli doğru və İqor Ribeiro qarşılayır. Turan Toğuz oyuncularından Numan Kuruc üstünə ötürmə Orxan Əliyevə. Offside bayrağı Əli Kəvay qalxmayıb. Orxanın zərbəsi top dirəyə dəyir qayıdır. Aydın Bayramovunma. Məhz indi bayrağı qalxdı. Bəli, tövsiyələrə riayət edərik. Oyunu saxlamadılar. Epizodun sonunu gözlədilər. Təkrarda görür ki, açıq-aşkar burada bir neçə metr öndə idi. Səbəb verdi. İndi isə İsmail Azavi topu ələ keçirir. Ötürməsini verir. Yaxşı düşünmüşdü əslində. Amma Hakman da topun qarşısını aldı. Buna baxmayaraq Nur Rora girişi yenidən topu qazandı. Yeri yıxıldı. Rəşad Əhmədovun fiti susur. Kristian Avram indi topu meydandan çıxarır. Rəşad Əhmədov yollanır Rodriguez'in yanına. Və Turan Manafolo təhlükəli gəlir arasında açıvan. Turan yerlə ötürməsi cərimə meydan çasına zərbə Sincan Süleymanovdan. O qədər də qüvvətli alınmadı və Aydın Bayramov topu ələ keçirdi. İsmail Azavi topu özündə saxlaya bilmədi. Fərid Nəbiyev qapıya doğru zərbə. Oy, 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 çox təhlükəli idi. Dünən həm Kəpəz, həm Neftçi gözəl qollarla yadda qaldılar. Xüsusilə Junior Martinsın Kəpəzin oyuncusunu vurduğu iki qolu xatırlamağa dəyər. Həm ilk qol uzaq məsafədən ikinci qol. Və deyər azın açıvanda yaxşı fürsət var. Nicat Süleymanov yerə yıxılıb. Hakim davam deyir. Oynamaq lazımdır. Nicata qalx deyir Rəşad Əhmədov. Narazıdır Süleymanov. Və Otto John, yox Alex Souza da bu sürət yığır. Cənəmiş daxil olur. Zərbəsini indirir. Top bir xeyli qapıda aralı keçdi ama bu oyuna görə bu zərbə təhlükəli sayıla bilər. Hə, bax, bu epizodla bağlı. Yox, buna görə qayda pozunu. Serrano. Xəyal Nəcafov çevrildi. Çox yaxşı bunu etdi. Xəyal. Ayağını çölüyle ötürmə. Alex Souza. Souza sıyrıldı. İqor Ribeiro. Souza! Alex Souza! Turan Toğuz hesabda önə çıxırır. 78-ci dəqiqədə meydan sahibləri hesabı açdılar. Rəqib qapısına doğru indirdi. İlk dəqiq zərbə. Qolla yekunlaşır. İzləyirik hepimiz onun təkrarını. İqor Ribeiro'dan bu dəfə sıyrılmağı bacardı. Souza həm sürətdə, həm çiyin-çiyinə mübarizədən qalib çıxdı. Və Kristian Avrama şans vermədi. Onun getirəsini nəzərə alsaq, belə oyunlarda adətən bir gol hər şey həll edir, amma indi Turan Toğuzun daha bir gol vurma imkanı var. Otto John ötürməsi, Alex Souza! 2-0! 2 dəqiqə ərzində Alex Souza duble imza ataraq Turana 2 toplu üstünlüyü qazandırır. Və ilk dubludur onun. Gedişləb, Toğuz tribunlarının yeni sevimlisinə çevriləcək Alex Souza. İzləyirik epizodu. Otto John yeni də ayığı çölüyle ötürmə. Eyni ilə Xəyal Nəcafov etdiyi kimi. Təkrar, çox maraqlıdır. Aha, topu Nizə Süleymanovdan Rodrik Miller aldığı epizodda Alejandro Serrano rəqibin ayağını zərbə indirdi. Bəli, bəli. Elə təəssürat var və indi Rəşad Əhmədov qolu ləvq edə bilər, çünki bu qol hücumunun əvvəlində baş vermişdi. Nə dərəcədə Alejandro Serrano'nun bu toxunuşu Nicat Süleymanovun ayağına qayda pozuntusudur. Bax, bunu indi Rəşad Əhmədov müəyyən etməlidir. Bu qayda pozuntusudur məncə. Rəşad Əhmədov nə qərar verəcək? Yox, yox, mərkəzi göstərir. Mərkəzə göstərir Rəşad Əhmədov. Öz üstürəm, planlar dəyişib, heç müsahibələr baş tutmayacaq bu arada. Numan Kurdic, basıcıdan aşırma zərbə! Və az qala çox gözəl qolun müəllifi olacaq idi, amma qol olsaydı belə qeydə alınmayacaqdı. Çünki heç müsahibələr təqdim olunmayacaq, amma oyun sonrası mətbuat konferansında məşqçilərin səsləndirdiyi fikirlər. Bir qədər öncə o zərbə sonuncu olmadı, məhz bu zərbə sonuncu oldu və oyun yekunlaşdı.